Pardon. O da sakit danış, yavaş. Xəstəxanadır bura. Nətərsən? Yaxşıyam, yenə nə olub? Kim ara çağırıb? Bax, pula gəlmirsənsə, məndə pul yox da, canım. Özür dəqiqə deyən o. Bir nəfəsə 8 sual verirsən. Pula gəlmişəm. Səndən istəmirəm. Müdürüm burada. Yenə nə olub? Gəlmişəm. Yadımda inanmırdım. Materialla gəlmişəm. Malikgil gəlir. Nazım Malik kimdir? Təzə kinodur. Daha pullu material. Buradadır müdür? Buradadır ya yox? Buradadır. Gözdə yolub gəldim. Fəridə kızım, Fəridə. Mənim ah güyəm seni. Gəl. Salam, Sərvinaz xanım. Nə lazım idi? Bağışlayın, mən gözləyərəm. Nə gözləyirsən? Nə lazım idi? Bağışlayın. O şəkilləri orada çəkmişsən. Hara doğru? Bəli. O Yasəməngilin qaldığı evdir. Onun həyatıdır. Bəli, sən. Sonra da keçdilər içəri. Nə vaxt çəkmişsən? Biraz olar. Çəkən kimi də bura gəldim. Sonra da keçdilər içəri. Daha doğrusu Çınar müəllim qapıdan qayıtmadı. Keçdilər evə. Cəmal. Bəli. Sil o şəkilləri telefonuna. Sil, Cəmal, sil. Nə istəsən verəcəm. Mənim gözüm üstə.